bandatil silahlı şəxslərə qarşı əməliyyat keçirdi. Baş müteşəkkil cinayətkarlıqla mübarizə idarəsinə əməkdaşları tərəfindən üzərlərində və yaşadıkları evlərdə qanunsuz olaraq odlu silah sursat, eləcə də narkotik vasitələr saxlayan şəxslərə qarşı əməliyyatlar həyata keçirilib. Reaksiya TV Daxili İşlər Nazirliyi Mətbuat Xidmətinə istinadən xəbər verir ki, keçirilən tədbirlər zamanı Əli Abbaslı, tanışı Ələkbər Məmmədov, Agil Qarayev və Hamlet Vəliyev narkotik vasitələrin satışı ilə məşğul olmaqla şübhəli bilindikləri üçün saxlanılıblar. Onlardan ümumilikdə 23 kilogram narkotik vasitə heroin, marixuana və 1590 ədəd metadon həbi aşkar edilərək götürülüb. Saxlanılan şəxslər narkotik vasitələri satmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Baş idarə əməkdaşları tərəfindən həyata keçirilən digər əməliyyatlar zamanı üzərlərində qanunsuz olaraq odlu silah sursat saxlanmaqda şübhəli bilinən Natiq Səfərov və Ceyhun Nuriyev saxlanılıblar. Onlardan 2 ədəd lüləsi və qundağı kəsilmiş ov tüfəngi aşkar olunub. Qeyd olunan faktlarla əlaqədar Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işləri başlanılıb. Adları sadalanan şəxslər barəsində məhkəmə tərəfindən həbs qəti imkan tədbirləri seçilib. Saxlanılanların cinayət əlaqələrinin aşkar edilməsi istiqamətində əməliyyat tədbirləri də davam etdirilir.